basanın saplarını sesi Kaynan bir duvardır kanın nefesi Kelende bulanın hoş teranesi Göyde kanat saklar kuş Karabağda Nesin mezeyi kemaldı, kardı Bunlar babalardan bir yadigardı Bugünkü dostlarla Ay Serhat bir arzum vardı Yüzyıl yaşayaydı Kaş Karabağda Esin tar çalana Tar bir tar çalana Karabağlı illerle bizden ayrılıp Serhat'ın yüreği parçalana Esin tar çalandı Tarı bir tar çalandı Artık Karabağ Azerbaycanlı Düşmeni yüreği parçalandı Bir alışlar gelsin Karabağımıza
Çox sağ ol, var ol. Sərxan, bizim xanəndələr Qarabağ şəhsəsini çox ürəksiz oxuyurdular. Çünki ürəyimiz yaralı idi, ürəyimizə bir qara xal var idi. Amma bugün Qarabağ şəhsəsi bizə o qədər ləzzət edir ki, belə desək, tək bizim xanəndələrimiz Qarabağ şəhsəsini bu yenə Qarabağda oxusunlar. Bax, ondan daha gözəl. Mən sənə çox sağ ol deyirəm. Var ol deyirəm, müqəddəs xanıma çox sağ ol deyirəm. Allah sizə Qarabağ şəhsəsinin ömrü qədər ömür qismət eləsin. Çox sağ ol, var ol.